Salam. Tamaşaçılar sıralara 2-2 otursalar, 6 tamaşaçı ayak üstə qalar. 3-3 otursalar, 5 sıra boş qalar. Zalda neçə sıra var? Biz sıramızı X ilə işarə edirik. Demək, 2-2 oturublar sıralarda, sıramızı bilmirik və 6 uşaq var ki, ayaq üstə qalıb, artıq qalıb. 3-3 otursalar, 5 dənə sıra boş qalacaq. Sıralardan 5-ini çıxırıq, boş qalacaq. Və ya, bunu mötərizəni vurub aça bilərsiniz. Yəni, ilk dəfə heç mötərizəsini yazsanız belə, ki, mən məsələn üçün elə edirəm, 3x çıxaq, dərhal 3-3 oturublarsa, 5 sıra boş qalıbsa, 3-ü 5-ə vurub, dərhal 3x çıx, 15 yazıram. Və indi biz sıraları tapırıq. 2x üstə gəlinsin, 6 bərabərdir. 3x çıx, 15. Burada 2x-ı keçirdirik o tərəfə. Olur, burada qalır. 6, 15 bərabərdir. 3x-dən də 2x-ı çıxacaq, qalacaq x. Deməli, x-imiz 21-dir. 21 sıramız var. İndi yerinə qoyaq. 2 vur 21, üzərinə 6 gəlirik. Edir 42, bu da 6, 48. Demək, 48 tamaşaçımız var. Bu tənlikdə yoxlayaq. 3x çıxaq 15, bu da bərabərdir. 3-ü vuracaq 21-ə, çıxacaq 15-i. Bu da olacaq 63 çıx 15. O da eləyəcək 48. Həqiqətən də baxaq, 48 uşaq 2-2 otursalar, 21 sıra edir və 21 sıradan 2-2 otursalar olacaq 21-i vuracaq 2-yə, eləyəcək 42. 6 dənə uşaqımız da ayaq üstə qalacaq. 48 uşaq 3-3 otursa isə 21 sıra edəcək və sıralarımızın 5 dənə sıramız boş qalacaq. Bu qədər. Ümid edirəm, anlaşılandır.